Hər vaxtınız xeyir, ölkədə və dünyada bu saat olan ən vacib hadisələrə dair xəbərləri təqdim edirik. Mişətevinin studiyasında Leyla Səməndə. Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov və Nazirliyin digər rəhbər heyəti Birləşmiş Ərəb Əmirliklərində keçirilən Dubai Air Show 2023 beynəlxalq sərgisində iştirak edir. Bu barədə Azərbaycan Müdafiə Nazirliyindən məlumat verilib. Nazirliyin rəhbər heyəti burada Türkiyə Müdafiə Sənayesinin Raketsan şirkətinin stendində nümayiş etdirilən silah, texnika və hərbi təyinatlı vasitələrlə tanış olub. Raketsan şirkətinin rəhbərliyi ilə keçirilən görüşdə hərbi texnika əməkdaşlığı inkişaf perspektivləri müzakirə olunub. Qarşılıqlı maraq doğuran digər məsələlər barədə ətraflı fikir mübadiləsi aparılıb. Bugün Türkiyənin Ətraf Mühit, Şəhər Salma və İqlim Dəyişikliyi Naziri Mehmet Özhaseki Fəxri Xiyabanı ziyarət edib. Reportun xəbərinə görə Türkiyəli nazir ümumili lider Heydər Əliyevin xatirəsini ehtiramla yad edərək məzarı önünə gül dəstələri düzüb. Həmçinin görkəmli oftalmoloq alim akademik Zərif Əliyevanın xatirəsi yad edilib. Məzarı üzərinə gül dəstələri qoyulub. Mehmet Özhaseki həmçinin Şəhidlər Xiyabanını və Türk Şəhidliyi abidəsini də ziyarət edib. Bakı şəhərinin Yasamal rayonunda sursat aşkar edilib. Misyas xəbər verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə məlumat daxil olub. Məlumatla əlaqədar dərhal FEHİ-nin xüsusi riskli xilas etmə xidmətinin minalardan təmizləmə üzrə çevik qrupu hadisə yerinə cəlb edilib. Hüquq mühafizə orqanı əməkdaşları ilə birgə ərazidə müvafiq təhlükəsizlik tədbirləri görüldükdən sonra hadisə yerinə baxış zamanı aşkar edilmiş sursatlar xüsusi riskli xilas etmə xidmətinin çevik qrupunun mütəxəssisləri tərəfindən zərərsizləşdirilməsi üçün ərazidən götürülərək kənarlaşdırılıb. Hadisə yerində və ya ona yaxın ətraf ərazidə əlavə axtarış zamanı başqa hər hansı təhlükəli və ya şübhəli əşya aşkar edilməyib. Naxçıvan Şəhər İcra Hakimiyyətində qərargah yaradılıb. Bu barədə Naxçıvan Şəhər İcra Hakimiyyətindən məlumat verilib. Məlumatda qeyd edilib ki, 2023-2024-cü ilin payız-qış mövsümü ilə əlaqədar baş verə biləcək qəzaların operativ qaydada aradan qaldırılması məqsədi ilə 2023-cü il noyabr ayının 15-dən mövsümün sonuna qədər saat 18:00-dan 00:00-adək Naxçıvan Şəhər İcra Hakimiyyətində qərargah fəaliyyət göstərəcək. Türkiyə İsveçin NATO-ya üzvlüyünün mümkün təsdiqinin vaxtını açıqlayıb. Misya Ria Novosti-yə istinadən xəbər verir ki, bu barədə Türkiyə Böyük Millət Məclisinə yaxın mənbə məlumat verib. Mənbə İsveçin NATO-ya üzvlüyü ilə bağlı protokolun ratifikasiyası prosesinin 2023-cü ilin sonuna qədər tamamlana biləcəyini qeyd edib. Bildirilib ki, İsveçin müraciətinə Parlamentin Xarici Əlaqələr Komissiyası tərəfindən baxılmasına noyabrın 16-sında başlanacaq. Ermənistan hökumətində kadr böhranı yaranıb və vakant vəzifələrə aylar, hətta illərlə təyinat olmur. Report xəbər verir ki, bu barədə Ermənistanda çıxan Hraparak qəzeti yazıb. Müəllif bildirib ki, hərbi xidmətə qış çağırışının başlanmasından 2 həftədən çox vaxt keçsə də Ermənistan Müdafiə Nazirliyinin çağırış xidmətinin rəis vəzifəsi 3 aydan artıqdır boşdur. 2023-cü il avqustun sonunda Armen Avtandilyan bu vəzifədən azad edilib. O azadlığa çıxdıqdan sonra hüquq mühafizə orqanlarının hərbi komissarlıqlarda araşdırma apardığı, korrupsiya risklərinin yarandığı, çoxlu sayda hərbi qulluqçunun xidmətdən uzaqlaşdırıldığı və ya azad edildiyi barədə xəbərlər yayıldı. Məqaləyə əsasən hakimiyyət onu daha güclü tərkiblə əvəz etmək istəyir, ancaq faktiki olaraq onlar üçün hələ də əvəz tapılmayıb. Bildirilib ki, oxşar vəziyyət pensiyonar xidmətin rəisi vəzifəsinə də aiddir. 2023-cü il avqustun 5-dən Sergey Atomyan bu vəzifədən azad edildikdən sonra bu xidmət rəissiz qalıb. Məlumata əsasən, rəsmilər bu vəzifəyə uyğun namizəd tapa bilmədiklərini deyirlər. İstintaq komitəsinin keçmiş başçısı Qayıq Qriqoryana rəis vəzifəsi təklif edilsə də, o razılaşmayıb. Qəzza zolağındakı toqquşmalarda İsrail ordusu 48 hərbiçi itirib. Bu barədə İsrail Müdafiə Qüvvələrinin mətbuat xidməti məlumat yayıb. Məlumata əsasən, ötən gün 2 hərbiçi İsrail ordusunun qəzadakı yerüstü əməliyyatları zamanı həyatını itirib və bununla da ölən hərbiçilərin ümumi sayı 48 nəfərə çatıb. Həmçinin əlavə olunub ki, hazırda İsrail ordusu qəzadakı Əl-Şifa xəstəxanası ərazisində hərbi əməliyyatları davam etdirir. Sabahdan, noyabrın 16-sından məktəblərin payız tətili başlayır. 5 günlük tətil noyabrın 20-sində başa çatacaq. Şagirdlər noyabrın 21-də dərsə gələcəklər.
Qeyd edək ki, Nazirlər Kabinetinin 2020-ci il 24 fevral tarixli 66 nömrəli qərarı ilə təsdiq edilmiş ümumi təhsil müəssisələrində tədris illərinin müddətinin təsdiq edilməsi haqqında qanuna əsasən məktəblərdə payız təhsilinin günləri 16-20 noyabr olmaqla 5 gün davam edir. Belə, bugünlük bu qədər. Siz də videolarımızı bəyənib YouTube kanalımıza abunə olmağı unutmayın. Belə də həm videolarımızın daha geniş auditoriyaya çatmasına yardımcı olacaqsınız, həm də xəbərlərimizi vaxtında və operativ şəkildə izləyə biləcəksiniz. Sağ olun, salamat qalın.